Necə düşünürsünüz Moskvada ilə Qarabağ məsələsi və Xankəndi yolunda baş verənlər müzakirə olunacaq. Azərbaycan, Ermənistan və Rusiya Xarici Nazirləri görüşəcəklər. Artıq Rusiya Xarici Nazirliyi bu proqramı və vaxtı təsdiqləyib. Doğrudur, ilk məlumatlar hələ paylaşılmayıb. Bəs siz bu görüşdən nə gözləyirsiniz? Açıqı belə bir görüş dekabrda olmalıydı. İndi Ermənistan bunu Laçın dəhlizindəki aksiyanın bəhanə gətirərək getmədi və bundan da istifadə edərək qərbə yarınmağa çalışdı ki, qərbdən daha çox güzəş koparsın və bu məqamda elə KTMT-dən çıxmaq yolları və Rusiyadan asılılığından qurtulmağın yolları başlandı Ermənistan ictimaiyyətində müzakirə. Hətta anti-Rusiya əhval rüyası qalxdı, xatırlayırsa, mitinglər keçirildi Rusiya səfirliyi qarşısında. Hələ onunla bağlı da elə Moskvada sual verildi Ararat Mirzayana. Amma Ararat Mirzayan çalışdı ki, bundan bu sualdan yan qaçsın və çalışdı bunu daha çox çəkdi sağa sola ki, güya ki Rusiyada Ermənistanda anti-Rusiya əhval rüyası yoxdur. Rusiya Ermənistanın strateji müttəfiqidir, dostudur. Bunların hamısı biz nə hesablanır? Yenə də bu şəkildə yenə də o necə ki 80-ci illərin sonu və 20-ci əsrin 100 illiyin əvvəllərində bu erməni kartından istifadə etməklə öz maraqlarını daimi olaraq, permanent olaraq bölgədə saxlanıb, qorunub saxlansın. Çünki münaqişənin həll olması nə deməkdir? Maraqların geriyə çəkilməsi deməkdir. Maraqlar yoxdursa, artıq təzyiq və rıçaqlar da azalır və bu şəkildə artıq dövlətlərin daxili işlərinin də qarışmaq kimi prosesin qarşısı alınır. Bu baxımdan hər vəzlə çalışırlar ki, proses uzansın. Ona görə də Moskvadan elə bir böyük gözlənti yoxdur. Çünki bilirsiniz, ziddiyyət harada təşkil edir? Biz dəfələrlə eşidirik ki, 10 noyabr bəyanatın şərtlərinə əməl edilməlidir. 10 noyabr bəyanatının şərtlərinə əməl etməyən iki dövlət var. Biri Rusiyadır, biri Ermənistandır. Onu açıq şəkildə demək lazım. Azərbaycanın üzərinə götürdüyü öhdəlik göz qabağında, Azərbaycan onunla bağlı hansısa bir iddialar, yəni özlərinə götürdüyü məsuliyyət varsa, onu həyata keçirdi. Hələ 3 il, 2 il Laçın dəhlizini göz yumdu bəzi məsələlərə. Xəbərdarlıqlar etdi, beynəlxalq qurumlar qarşısında, Rusiya qarşısında məsələlər qaldırdı. Rusiya sülh məramlarına dəfələrlə bununla bağlı rəsmi şəkildə məktublarla müraciət edildi ki, o Laçın dəhlizindən sui-istifadə halları artıb, buna xüsusi önəm verin, bunun qarşısını alın. Bu heç də yaxşı işlər və yaxşı siyasət, yəni siyasi proseslərə yaxşı vəd etmir. Bax, bu baxımdan, amma bütün bu xəbərdarlıqların bu əməl edilmədi və nəticədə ekofayalların aksiyası başladı. Ona görə də hər bir edilən xəbərdarlıq da və buna əməl etməyən qüvvələr də bir daha özlərini götürdüyü öhdəliklərə bir yenidən nəzər salsınlar. 10 noyabr bəyanatı əgər doğrudan da müddəalarını əməl etmirsə, bu artıq Rusiyanın Ermənistanın öz arasında olan problemdir. Rusiya daha çox məcbur etməlidir Ermənistanı ki, bunlara əməl edilsin. Çünki Rusiyanın üzərinə götürdüyü orada öhdəliklər dəhlizin təhlükəsizliyi Azərbaycan.